Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Qardaş sual verir ki, qadın doğuş vaxtında bıraxdığı namazlar necə olmalıdır? Yox, cəm etmir namazları. Namazları cəm etmir. Doğuş əsnasında, belə deyək ki, doğuşa qədər namazlarını qılır. Artıq ucu doğuş vaxtı gəlib çatdığı zaman ki, hansısa namazın vaxtı girsə, yəni doğmamışdan qabaq, məsəl üçün deyək, əsr namazının vaxtı girdi, artıq qadını apardılar doğuşa. Qadını apardılar doğuşa, yəni əsrdən sonra 5 dəqiqə, 10 dəqiqə sonra qadın artıq doğuş elədi. Bu zaman həmin əsr namazını qadın doğu nifasından təmizləndikdən sonra həmin əsr namazını qəza edəcək. Həmin əsr namazını qəza edəcək. Fərqi yoxdur, ola bilər bir namaz olsun, iki namaz olsun. Yəni, həmin namazlar ki, o doğuş əsnasında, o doğuş, belə deyək ki, doğuşa getdiyinə görə o namazları tərk edib, onları nifastan təmizləndikdən sonra onları qəza edəcək.